Zövqlü gözəl xanımlarımızı ekrana yaxın əyləşməyə dəvət edirəm. Bu gündə bizim sevimli məkanımız Zara salonundayıq və bu gün Zara-ya bizim çox sevimlimiz, gözəl, göyçək, nərmə nazik Zarinanı dəvət eləmişik. Zarina, xoş gördük səni. Xoş günlərdə görüşək, Elviya xanım. Elə inşallah sənin toy günündə görüşək. İnşallah, çox sağ olun, təşəkkür edirəm. Zara salonunda bugün Zarina qonaqdır. Odur ki, bütün tamaşaçıları ürəkdən salamlayıram. Biz izləməkdə davam etsin. Sevmə ürək, hələ dayan, sevmə ürək. Urma yaman, belə ürək, vurma yaman. Bu həyatın gözü qaradır, kədər alıb sevim satandır. Bir üzü də qalıb ona yalan. Fərvanə xanıma çox xoşuma gəldi. Yəni əsas makiyajda gözü vurğulamaq çox önəmlidir. Çünki gözü düzgün vurğulayandan sonra makiyajda gerisi belə deyək də boş şeydir. Çünki xanımın əsas gözəlliyini gözlər önə çıxardır. Saç düzümü də məncə həm çox müasir. Ümumiyyətlə hə, belə xoşum gəlir mənim dağınıq buruq, həm yığılan belə saçlar. Düşünürəm ki, gəlinlik üçün də ən əlverişli saç düzümüdür. Və təbii ki, bütün xanımları həm gəlinlik saç vizaj olmaq istəyən xanımlarımızı ümumiyyətlə başqa saç düzümü, digər ziyafətlərə getmək üçün, qatılmaq üçün saç düzümü, makyaj olmaq istəyən bütün xanımlarımızı bura dəvət eləyirəm. İnandırıram ki, sizi peşman olmayacaqsınız. Qalibimdə yatan sənsin, gözümdə tütən. Seni bəndən alıb gidən qədər utansın. Olunduğum bir məkan var, o da Zara salonudur. Bugün saçlarımı Aynur xanıma təşəkkür eləyirəm saç düzümə görə. Makyajıma görə də dəyişilməz mənim stilistim Fərvanə xanıma təşəkkür eləyirəm. Manikürümə görə Snejana xanıma təşəkkür eləyirəm. Aysel xanım da var ki, burada bizim xüsusi ustamız. Aysel xanımın çox gözəl əl qabiliyyəti var. Ümumiyyətlə, buradakı qızlar çox peşəkardılar. Zəhvurun aşağıdakı nömrələrə bizim administrator xanımımız Mahur xanım sizin zənginizə cavab verəcək. Ünvanı daha dəqiq öyrənin və gəlin. Sədaqət, Hürrəm sarıdır, amma sən qarayanız bugün Hürrəm oldun. Yəni ki, bu doğrudan da dəbdir. Bilirsiniz ki, keçmişə qayıdış var. Tarixi saç düzümləri dəbdədir. Tarixi seriallara baxıb, bizim xanımlarımız onlara bənzəmək istəyirlər. Amma hər adam bacarmır bu tarixi, yəni obrazı yaratmağı. Yəni, bu bir növüdür. Yəni, bunun cürbəcür növlərində Asil xanım gözəl saç düzümləri sizin üçün eləyə bilər. Əziz tamaşaçılarım, siz də hər hansı bir ziyafətdə, toyda, gəlinlik saç düzümü üçün olsun, fərqli görmək istəyirsinizsə, buyurun bizim Zara salonuna bax, sədaqət kimi belə gözəl görünün. Bu makyajın da sənə çox yaraşdı. Bu makyaja görə də yenə Fərvanə xanıma təşəkkür eləyirik. Hər şey yüksək səviyyədədir. Manikür ustamız çox incə manikür eləyir və bütün gigiyena qaydalarına əməl eləyir. Yəni, hər şey çox rahat, arxayın gəlib burada bəzənə bilərlər. Hətta gəlinlər üçün çox qeyri-adi bir manikür eləyir. Çox gözəl naxışlar var üzərinə ki, mən onları heç bir yerdə görməmişəm. Məhz Zara gözəllik salonunda görmüşəm. I can be your hero, baby. Xanımlara ən vacib olan saç uqulatqasıdır. Çünki bu, bütün bizim xanımlarımızın tələbatıdır.
gündəlik tələbatıdır. Ona görə mən çoxdandır mənim saçlarım belə düppədüz şüşə kimi uklatka olmurdu. Yəni mən də burdan sonra heç ki heç arada saç uklatka elətdirə bilmərəm. Çünki şey ziyan vurmadılar. Ziyan vurmadılar, şüşə kimi oldu. Yəni ki mən saçım təbii olduğuna görə, öz saçım olduğuna görə mənim saçıma heyfim gəlir. Mən saçlarımı çox qoruyuram. Ona görə də mən onu ancaq etibarlı əllərə həvalə eləyə bilərəm. Ona görə mənim saç uklatkam çox Aysel xanım çox sağ olsun, çox gözəl uklatka elədi saçımı. Baxa bilərsiniz. Unbreak my heart.